Hörmətli Şərdarbay. Bir neçə gün əvvəl Rusiya Federasiyası Stolov vilayətinin Yefremov şəhərində 13 yaşı Maşa Maskalyoba adlı 6-cı sinif şagirdi rəsm dərsinə bir şəkil çəkib. Şəkildə Yer kürəsi üzərində dayınmış iki balaca uşağın yanında Ukrayna və Rusiya bayraqları dalğalanır. Göydə şə raketlər uçur. Rəsmin üzərində mən müharibənin əleyhinə sözləri yazılıb. Bu rəsmi görən müəllim tez məktəbin direktoruna, məktəbin direktoru isə FSB-yə xəbər verir. FSB öz növbəsində Maşanın atası Aleksey Maskalyovu cinayət məcəlləsinin Rusiya ordusuna həqaret maddəsi ilə həbs edir. Qızın özünü isə kimsəsiz uşaqlar evinə yerləşdirir. Hörmətli Çərdarbəy. Sizə 2 sualım var. 1. Bugünkü Rusiya ilə müqayisədə Azərbaycanın siyasi mühiti demokratik atmosferi nə dərəcədə toya getməlidir? 2. Bir rəsmə görə 13 yaşlı uşağın atasını həbs ettirən, özünü kimsəsiz uşaqlar evinə atdıran vicdanını itirmiş rus müəllimləri ilə müqayisədə Tumanın balağında seçki bületenlərini gizlədən Azərbaycan müəllimləri nə dərəcədə xeyirxah və alicən aptdılar. Salamat qalın. Baxın, Emin bəy salamlayıram. Çox təşəkkür edirəm. 2 sual var. 1-ci Azərbaycan siyasi sistemi nə qədər o sistemin yanda toyə getməlidir? Toya getməli zətd deyil. Rusiyada bu şeylər biraz da daha... bütün hallarda Rusiya inat da indinin indisində belə Eə, gelişmiş ölkə deyil, demokratiya, insan hüquqları filan, uşaq haqqı, böyük haqqı, nə bilim, filan. Rusiya gelişmiş ölkələr səsinə deyil, amma Azərbaycanda ən azı 50, bəlkə də 100 il qabaqdadır. Hətta indi indisində belə. Onu da belə Azərbaycanda, məsələn, bu, bu şeylər, e, yəni onun çox xüsusi indi Rusiyada müharibə oldu, müharibənin üzərindən bunlar biraz da o belə dəkdə cəmiyyət axı Elə başı başına buraxmıxlar. Narıq. Biraz da o e, Rus deymiş ki, palçi bolşey pa bolşey zadi balı. Yəni bu da daha çox aidlər da. Amma Azərbaycan da heç ona ehtiyac da yox. İstəmlən adamı detoma da göndərə bilər. İstəmlən adam istənilən vaxt e, nə bilmək həbs edə bilər. Heç onun o uşağını e, məktəbdə adı yazmasın. Nədir? Şəkil də çəkməsin. Şey yəni maskalyovlar bizdə Hələ Maskalyova qədər bizim özümüzün minlərlə bəlkə də bu dəqiq Maskalyovlarımız var. Bubi. İndi sual, o müəllimlərlə bağlı, mənimlə bağlı mən biraz ayrı düşünürəm. Mən hesab eləmirəm ki, o Rusiyadakı müəllim o müəllim var, ha, bu məktəbin direktoru, direktora xəbər verən müəllim, ondan sonra o direktoru dada nə deyəy, e, KGB-yə xəbər verən, eee, Fez-ə xəbər verən o direktor. Deməli, xoş günündən buraya və hesab eləmirəm ki, onlar anlamırdılar kində baş verdiyini. Hətta bəlkə də qəlblərində onların özləri müharibəni bu uşaqlardan daha çox istəmirlər. Amma burada bir şey var, e. Cəmiyyətdə, toplumda hər kəraman deyil. Ərincədə baxın, hesab eləyək ki, o direktorda o müəllim ya da e, direktora xəbər aparmadı. Direktorda xəbəri ee Facebook-a çatdırmadı. Ya mütləq uşaqlardan biri direktor xəbər gedəcək. Uşaqlardan biri. Yəni bu hadisəni görə. O müəllimlərdən biri də Facebook-a xəbər verəcidir. O zaman o maskalyoğun əvəzinə o müəllimlə diktor gedəcək. E, direktor gedəcək. Yəni demə istədim nədir? Toplumlar özləri bu cərayət toplumun özünü qoruma istiq məxarizmləri olmalıdı. O məxarizmlərdə yerinə yetirən əslində qeyri hökumət təşkilatları var, insan hüquqları cəmiyyətləri var, təşkilatları var. Sonra siyasi təşkilatlar var. Nə qədər ki o ölkədəki siyasi təşkilatlar, o hüquq mühafizə, hüquq müdafiə qurumları, qeyri hökumət təşkilatları, ondan sonra o kollektivlərin özündəki o sağlam düşüncə sahibləri həmin o e, proseslərin önünə çıxmış və bəzən bilərəkdən, bəzən bilmədən, bəzən istəməyərək də məcburiyyətdən atlıq addımlardan addımlar atmasa qorumaq iqtidarında deyil geridə oları. O zaman onlar onu eləmək zorundadılar. Və Məl Maskalёв getməli idi müəllimlə direktor gedəcək ikisinin. Biri yox ha ikisi də. Yəni o baxımdan e, onlar da özlərini qorumaq üçün o e, valideyni və uşağın taleyinə və valideynin e, həyatına küpürmək zorunda qaldırar. Yəni o dediyim həmişə zehniyyət məsələsidir. O zehniyyətlə bağlıdır. Azərbaycan da düz deyir Əminbəy, abalar tumanın balağında bületen daşıyırlar. Bu xoşlanməlilər bunu sizcə? Sevə-sevəməyirlər. Mən ilə düşünmürəm. Üməlləvin təkbircəci Bizim müəllimlərin bületeni daşımaqda imtina etdik anda onun başına elə oyunlar gətirəcəklər ki, heç Tərtərdə adamları eşkəndə görmüblər. Tərtərdə hərbçilər o cür eşkəndə görmüblər. Hətta onu həbs etləyə bilərlər. Nə o kollektivdən, nə cəmiyyətdən, nə o məktəbə pul daşıyan valideyn komitələrindən, nə siyasi təşkilatlardan, nə gərək hüqumqət təşkilatlarından o adamlara dəstək duran olmayacaq, yoxdur deyə. Onlar o bületeni daşınmaq zorundadılar. Mənim indi formula başqadır. Bu müəllimlər haqqında dairələr Rusiyadan da, Rusiyada da burdan da mən biraz ayrı-ayrı görə baxıram. Bizim təhsil müəllimlərimiz yox. Bizim müəllimlərimiz də, həkimlərimiz də, mədəniyyətçilərimiz də, ondan sonra hakimlər də, prokurorlar da, ölkə anlamda hüquq mərzə sisteminin tamamı, polislər də, bunlar hamısı bu sistemin, bu zehniyyətin cəngində can çəkişən cürə halan dadılar. Bunlar hamısı əsirdilər, əsir plen plenlər bunlar. Və toplumun missiyası öz müəllimlərini, öz həkimlərini, öz mədəniyyətçilərini, öz hakimlərini, öz prokurorlarını o əsirlikdən qutarıb gerçək müəllim, gerçək hakim, gerçək həkim eləmək toplum bununla özünü mükəlləf bilməlidir. Toplum bunu eləyə bilməyəcəksə, o bilinsin nə təridi, nə qədər ki bir məlik məmməd çıkıp yolun üstü O divi ortadan kaldırmayayım. Divi. Hansı div ki her gün 2-1-3-1 hemen o elin obanın say seçme oğullarını 2-1-3-1 yeğir her gün. Ta o zamana kadar ki bir tane Melih Mehmet çıkır o divi o tefe gözü e, öldürür neyini ortadan kaldırır ve artık toplum cemiyet nefes alır. O bir daha deyirəm, o müəllimlər bizim balağında millətən daşıyan, ya da o Maskaleyev satan məktəbin müəllimi. Sizcə nəyin əməli idi? Bel şeylə bağlıdını, onlardakı elə müəllim olardı ki, özünü qurban verərdi. Çıxardı təhsil edirdi, yanında durardı, məsələn. Elə müəllim də ola bilərsiniz, amma hətta Stalin dövründə o repressiyanın kərləçə el adamlar olub. Amma heçrəməndilər toplumun toplumsal destek, toplumun velirli qurumların bu işlərə mükəlləf olan qurumlarının dəstəyi, köməyi, bunların ciddi burada ortada iradəsi olmadıqca siyasi təşkilatların siz mənə deyin, Azərbaycanda bu siyasi partiyalar var ya 30 ildən bəri də. Tək bir dənə siyasi partiya e, partiyanın adından bir vətəndaşın, adi bir sıradan bir vətəndaşın daxili yoxdur da haqların pozulmuş uşaqları, nə bilim hüquqlar haqqında bir dənə bəyanat göstərin ki, konkret bir fərd deyirəm ha, va bir müəllimin məktəbdə hüququ pozulub, ya da məktəbdə bir valideynin hüquqları pozulub deyə təcbibcə valideynin bir partiyanın bir dənə bəyanatını göstərin mənə. Heç o partiyaların vecinə də deyil, heç o partiyaların marağında da yoxdur. Əgər siyasi partiyaların marağında değilsə, ki, məktəbdə müəllimlər necə çalışsınlar? bülletin 19 illər onlara əgər marağında deyirlərsə və seçkidən seçkiyə çıxıb bunlara ağzına gələni deməklə özlərinin işləri bitmiş sayılacqlarsa o zaman müəllimlərin e, yəni qəhrəman özünü qəhrəman kimi aparmaq adına da bir yəni onun yeri yoxdur. Yox, mümkün də deyil. Bayaq dedim bir müəllim elə məs etiraz eləyər üçü beşi onu da elə cəzalandırırlar ki, obyektlərə görkör və hamı e, yəni hər zaman deyirlər də Bir pis görəndə deyirəm bu da dağ adam elə bil əsirlikdədir, bildiyim. Bu adamlar əsirlikdə pilindir də bunlar. Pil bir cıronluqdur ona adamı nə desən eləyərlər. Hə? Ona görə mən biraz bu məsələlərdə Məhəmməd Beyin o sualı niyə verdiyinə inanılıram. Məsələn, eə mahiyyət cəhəbində çox haqlı. Amma mahiyyətdən başqa burada bir məna da var axı. Bir də deyirəm, nə siyasi təşkilatların, nə qeyri-hökumət təşkilatlarının, nə hökumət təşkilatlarının, nə də siyasi təşkilatların toplumun tamamının sahiblənmədiyi bir müəllim o ölkəni hakim qulun zəihniyyətinin əlində əsirə çevirir və əsirlə də qulla da qulun haqqı olmur. Qula valideynin nə deyir, onu yapır. Bizim müəllimlərimiz hətta əsir də deyillər. Bizim müəllimlərimiz quldur. Təhçi müəllimlər yox. Bunun konkret nümunəsi var. Nazir müavini olmuş adam vəzifədən kənarlaştırılır, jurnalistə deyir ki, mən prezidentimizin quluyam. Belə bir şəraitdə siz bu müəllimə nə qəhrəmanlıq, biz nə qəhrəmanlıq gözləyəciksiz? Niyə gözləməlik? Ona görə mənim fikrim belədir həqiqətən. E, toplum öz müəlliminə, hakimininə, hakimininə, prokuroruna, polisininə sahib çıxmadıqça o zehniyyət, o sistem, polisi də, hakimi də, hakimini də, müəllimi də həmin toplumun əleyhinə Seçkidə də, digər təhsil seçkidə yoxdur. E? Çox məsələlərdə ölkədə təhsili necə məhv eləyiblər. Müəllimlərə bəyannamə vermirlər ki, bunlar nə ilə məşğuldurlar. İşçiyan öldürməlidirlər. İşçan eləyirlər müəllimi. O işçanı çox amansızcasına yatırddılar. Neçə adam gəlib deyicək, "Gə bu müəllimləri niyə qırırsız? Bunlar axı Azərbaycanda təhsilin e, normal inkişafına çalışırlar." Yoxdur belə bir şey. Olmadığca, yəni toplumun cənnəldə tam şəkildə müdafiəsini hiss eləmədikcə Müəllimin də, müəllimin də hakimində öz başına yapacaq bir şeyi yoxdur. Ona görə də o Rusiyada da yeni sistemdə, bizdə də, də əslində Türkiyədə də biraz o cür artıq oturub və biz də bu cür bədbaxt olub gedirik. Çox təşəkkür edirəm diqqətinizə görə. Əmin bəyə bir daha salamlayıram.